Ermənistanın baş naziri Nikol Paşinyan Azərbaycana çərçivə sülh razılaşması imzalamağı təklif eləyib. O, Noyabrın 16-sında ölkə parlamentində keçirilən sual-cavabda deyib ki, çox detallı sülh razılaşmasında çətinliklərlə üzləşə bilərik. Ona görə də Ermənistan Məclisi çərçivə sazişi imzalamağı təklif eləyir. Paşinyan deyib ki, Yerevanın Ermənistan-Azərbaycan münasibətlərinin Qarabağ məsələsindən ayrılmasına razı olması onun Qarabağ ermənilərinin təhlükəsizliyi və hüquqlarından ümidin etməsi demək deyil. Əgər yetə, mən bu xəntirin lutzumayım. İrkəyə Azərbaycan Respublikasına patrastdə Biz bu problemi həll etsək, təbii ki, Ermənistan Respublikası ərazi bütövlüyü və suverenliyinin qarşılıqlı tanınması əsasında Azərbaycanla çərçivə sülh razlaşması imzalamağa hazırdır. Xalqutan verabəryan. Statusun təhlükəsizlik məsələsi ilə əvəzlənməsinə gəldikdəsə Paşinyan deyib ki, bu Rusiyanın təklifində nəzərdə tutulur. O qeyd eliyib ki, hakimiyyətin bu məsələdə mövqeyi, müxalifətin və Qarabağ Ermənilərindən səslenen mövqe ilə eynidir və Ermənistan hökuməti bu təkliflə xeyil əvvəl 2021-ci ilin yanvarında razılaşib. Paşinyan deyib ki, Azərbaycan işğal etdiyi Ermənistan torpaqlarından geri çəkilməlidir və ümid eləyir ki, kollektiv təhlükəsizlik müqabiləsi təşkilatı ölkələrinin Noyabrın 20-sində Yerivanda keçiriləcək sammitində Ermənistanın bu mövqeyi dəstəklənəcək. Azadlıq Radiosu Erməni xidmətini yazdığına görə Paşinyan bildirib ki, Azərbaycanın işğal etdiyi ərazilərdən çıxmaq əvəzində Ermənistandan da işğal olunmuş Azərbaycan ərazilərindən çıxmağı tələb edir. Paşinyan bunu deyərkən anklavlara işarə edib. Mən çəkinmərzəm də, niyə, nəyə? Və görədət ev həndəsəd nümunə tarazkların Biz bunu radd etmirik. Çünki eyni yerdə 4 erməni kəndinin əksər əraziləri də işğal olunub. Konkret misal çəkə bilərəm. Siz qalmayın, veril konkret oynaq. Oynaq Bərkaber, Güğü, Tavuşi Marzı Sabur rayonunun Berkaber kəndində əkin sahələrinin 70% yaxını işğal olunub. Bu 1991-1992 və 1994-cü illərdə baş verir. Hüquqi cəhətdən əsaslandırılmış sərhəd xəttini göstərin. Son müsahibələrimdən birində dediyim kimi, belə olan halda biz də bütün sərhəd boyu işğal edilmiş Azərbaycan və Ermənistan əraziləri qalmayana qədər vəziyyəti müzakirə etməyə hazırıq. Biz buna getməyə və mən bu məsuliyyəti öz üzərimə götürməyə hazıram. Voç Azərbaycanakan voç Hayastan oqupatsvas tarazkner çəlinə. Sərhədlərin delimitasiyasına gəldikdə isə başınyan etiraf eliyib ki, bunu sülh müqaviləsi bağlanana qədər başa çatdırmaq real deyil, amma Ermənistan bu problemin öz həlli yolunu təklif eləyir. Zorkeri hedkashman sxemayov menk araçharqumek versnel uqaki hazir. Qoşunların çıxarılması sxemi kimi biz real olaraq 1990-cı ildə mövcud olanı götürməyi təklif edirik. Qoşunların qarşılıqlı geri çəkilməsi prosesi aparılsın. Monitorinq mexanizmi yaradılsın. Sərhəd zonasında ümumiylə qoşun olmasın. Bütün bu ərazi sərhəd xidmətinə verilsin. Və sərhəd xətti haqqında təsəvvür yarandıqdan sonra sakit şəraitdə delimitasiya prosesinə keçilsin ki, bu həqiqətən uzun illər vaxta para bilər delimitasiya ilə gürzəntəsi, vərə iscapəs qarogə şad yer qar tarinər təvə. Azərbaycan hökumətindən hələlik başınyanın son təklifinə münasibət bildirilməyib, amma Azərbaycan prezidenti İlham Əliyev dəfələrlə bəyan edib ki, Azərbaycan heç bir Ermənistan ərazisini zəbt etməyib. Sadəcə 30 ilə yaxının erməni işğalında olan öz əraziləri və qanuni sərhədlərinə qayıdıb. Biz sadəcə olaraq onlara cavab vermişik. Biz öz torpağımızda vurmuşuq işğalçını torpaqlarımızdan qovmuşuq. Və onlar bunu anlamalıdılar. Azərbaycan 44 günlük müharibədən sonra 30 ilə yaxının erməni işğalında olan Qarabağın bir hissəsi və ətraf 7 rayonu öz nəzarətinə qaytarıb. Amma hələ ki tərəflər arasında yekun sülh müqaviləsi imzalanmayıb.